göz önündə böyüyən xalq artisti Aygün Kazımovanın tək qızı və yeganə varisi İlqarə Kazımova üzə çıxdı. Bir ara kökəlmişdim, çox kökəlmişdim. Amma indi toparlanıram. Olmalıyam, incə belli qız. Xeyli kilo verib, qarşısına daha da dəyişmək məqsədi qoyan İlqarə acılıq elan etdi. Afaq xanım da həmişə diyetadadır, mən də həmişə diyetadadır. Ruslan, sən də həmişə diyetadasın. Anam da həmişə diyetadadır. Qurban veririk də yeməyi. Pop divanın da bu dəyişimi İlqarəni daha da həvəsə gətirib. O sevdiyi təmlardan imtina edib. Azərbaycan mətbəxi üçün ürəyim gedir, İtalyan mətbəxi üçün ürəyim gedir. Orada hər ikisində də xəmirdən yeməklər pişir. Kres qoymuşam hamısının üstünə. Bugün sabah ürəyim gedəcək. İlqarə tək yeməklərə yox deməyib. Bəzi bayağı musiqilərə də Kazımova qulaqlarını bağlayıb. Zövqümü körləmək istəmirəm deyə qulaq asmıram çox mahnılara. Bizim estradada olan müğənnilərin mahnılarını, yəni ki, qulaq asmıram. Onun bu açıqlamaları yaxşı mənada təəccüb doğuracaq. Dünya musiqisini dinləyirəm, bizim xalq mahnılarını dinləyirəm mən. Muğamı çox sevirəm, qulaq asıram. Çin Əzəm Mustafazadəyə qulaq asıram. Azərbaycan pop musiqisi deyəndə Aygün Kazımova gəlir ağlıma və onun axırıncı Sus mahnısı. İlqarə Kazımova da formaya düşüb, susqunluğunu pozmaq üçün şov-biznesə geri dönür. Mən İlqarə Kazımova, ATV Magazin onlarla da Sənsizəm mahnımı təqdim edirəm. Ürəyim, ürəyim, mələyim, sənsiz heç bir günüm olmasın, heç olmasın. Ürəyim, ürəyim, diləyim, sənsiz gül çiçəyim solmasın, heç solmasın. Yeni ifasıyla istedadlı İlqarə həm də artıq böyüdüyünü göstərdi. Axır ki, mən də mahnımı tapdım, necə ki siz məni tapdınız. Atası, anası Muxtardı, Muxtar məni hiss etdi. Mahnının adı Sənsizəmdir, hiss etmişəm, ürəkdən oxumuşam. Hiss edəcəklər ki, İlqarə necə də dəyişilib daxili dünyası. İlqarə artıq böyüyüb də, 27 yaşa gəlib çatıb. Dayağım, sorağım, qolum, qanadım, sənsiz əksik olmasın, heç olmasın. Bilirəm, unudub getmisən, sənsizəm. Gözəl və həzin səsli Kazımova Aygün xanımın illər öncəki ifalarını xatırlatdı. Anamın ilk addımlarını səhnəyə qoyanda o səslərimiz oxşuyur. Çox adam istəyir mənim anam kimi oxuma. Amma alınmır. Qızında alınır da. Dizimə baş qoyalım, ağlayalım, dar günündə mənə bağlayanım, dar günündə mənə bel bağlayanım. Sən əziz xatirələrimi, sənlə keçən günlərimi nə olar əlimdən alma. İçində bir insan da var, başqa İlqarə, hansı ki musiqini dəlicəsinə çox sevir. İlqarə, biz sənin bu ifanı çox bəyəndik. İndi sıra tamaşaçılardadır. Uğurlarının ardı gəlsin.